Aha, yenə o qaranlıq meşəylə gedirik. Qabağımıza yüz faiz nənə çıxacaq. Ayda bu qırını bir neçə vaxt oynamıram. Mən yazım gəldi o ya. Gəl siz baxırsınız, like qoymuşsunuz. Sabah girin baxın, like qoyun. Yorum da yazın. Bax ya oyatdan çıxmasın. Nə? Sən bura nə edirsən? Mən vuran niyə o səs çıxardı? Elə bir tülküdür. Qreyni çox sevirlər mənim izləyicilərim. Qreyni maraqlı oyundu əslində. Aa, fənərimi gəl görüm ha. Uy, aydınlaşdı bura. Deyin görüm burada nə var sirmədə? Sirmədə heç nə yoxdur. Bura nə yazılıb? Leave this house. Evdən çıx deyir. Baş üstə qaqam, olsa evdən çıxmağı planlayıram. Narahat olma. Evdə oturub gözləməyəcəm. Halım yoxdur qədər. Ah, nənə səs gəldi. Nə deyirsən görürəm. Harda görsən, mən səni görmürəm axı. Nənə. Görsən nənə hardadır? Aşağıdadır, yuxarıdadır. Gə tualetə baxaq biz ən yaxşısı. Tualetdə həmişə nəsə çıxır. Ayda bu nədir la? Nənə, nə edəmsən sən tualetə? Qan kakaş eləmsən sən? Nənə hardasan? Nə ol bir dən göstər özümü bilim də. Qorxuyam axı. Abi nene yoktu deysen. Evde nene yoktu. Aaa! Hörümçeyindir. Bir de kitap. Gel birinci kitabı koyaq. Ondan sonra hörümçeyi apararız. Bu deyge hörümçeyi lazım deyir bize. Gözü bir de nene çıkmasın kabağımıza. Nene gördü bizi deysen. Nene har... Nene! Nene! Nene ne boku uçsur bu? Oy nene sendeki bu sürat nedir? Gözde. Ben bu kitabı koyacağım ondan sonra etsin hemen bana. Nene arağın tıracağım ondan sonra. Nene gelmiyorsun ben sen. Nene bir dirilttim diyen görüm. Bu da sen çok sağ olun diyen görüm. Ay kapı bağla. Oh! Deyin nene! Nənə, ay nənə, mənə bax, nənə ora getdi ha? Nənə, nənə, nənəsi uşaqlar kömək edəyə gedə bilmir. Ay, işləm burda! Quş ver, biraz da quş ver, biraz da quş ver, biraz da quş ver. Qızıdır, belə qızı olar, nənə, belə qızı olar, aa, saçı ağarı be. Yürək sən, ben görürüm uşaqlar, bir saniyə burda heç nə yoxdur. Aaaa! Yürəyim düşdü. Ay, bu nədir altında? Allah, altında şalvar varmış bayaqda, oturmuşam üstündə kreslonun, deyən görürüm. Nənə, nə tez gəldi, nənə, nə spasıbları deysən. Nənə, nə olub sən? Modifiyə eləyiblər səni. İhtiyatlı ol aşağıla, bir dənə, bir dənə, bir dənə, bir dənə. Bunu at! Deyin görürüm aşağıla, mən bunu aparıb qoyacam aşağıla. Bu arada burada benzinimiz də var, benzini götürəcəyik. Mən bunu pisini aparıram, aşağıda bir dənə mərmi, şey... Nənə gəldi bu arada, bax, gördüm. Oy, Allah, haradan düşdü elə? Abi, nənə, buralar... Nə? Necə gördün məni? Uy, da, da, üzüm sev... Diyan, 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 mən buradan cıracam aranı. Gez! Nənə, eləyənməzsən, burada mən tuta bilməzsən. Ləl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 
maşından falan qaçacağıq bu gün. Deyin görüm, nənə hardadır? Bax, benzinimiz buradadır. Qoy bu benzin qalsın hələlik. Birazdan gəl götürəcək. Nənənin qızının şəkili. Gəl başına sənin. Birinci nənənin qızı ölüb, sonra şey olub. Nənə sağ olub. Nənə görməsin. Nənə görməsin. Bunu ver mənə. Qaydıram hörümçəyin yanına. Nənə çıxmaz da böyük ihtimal. Nənə yaxşı qızsan da zənnərə. Yaxşı qızsan sən. Sən çıxmaz da bizim qabağımıza. Nənəni burada dövrəyə salacağam. Nənə gəl görüm bura. Gəl görüm bura. Nənə gəl. Bacarsan gəl. Gəl. Gəl görüm bura. Gəl görüm bura. O gəlir özüm önümdə gəlir. A! Nənə getsin aşağı. Ay yaşa bax taktika uşaqlar. Beyin. Beyin. IQ. Spider K. Tapdıq Spider K'yi. Dün burada nəsə var idi? Yox, heç nə yoxdur burada. So, Spider K'yi tapdıq. Biz aşağı düşəcəyik birazdan. Prosto nənə. Ürəyim düşdü nənə. Bismillah, qorxdum abi. Ağzımın içsə girdi uşaqlar. Maçı verdi bir-birimizə. Əsəblərim pozuldu. Ooo! Ürəyim getdi. Tez təcrə yardım çağırın. Pajardı çağırın. Pajardı. Nənənə maçlaşdıq. Deyən görüm. Girdin tükana nənə. Gör hara qoy be şərəfsiz. Yuxudan ayıran kimi ayağın dəysin buna. Çox ağlıqsan. Nə deyəsən hə? Çox ağlıqsan. Nə deyəsən? Ay Allah qara düşdü. Ver qaçsın bunu kəsəcəm. Nənə nənə el. Nə ona lan? Abi nənə gəlmədi. Özü nənə yardı başını bıraxdı. Deyən görüm. Bir dənə bunu kəsəcəm uşaqlar. Bunu kəsmək vacibdir. Kəsmə. Nənə bazarda gəl tut da məni domba. Gəl sən də sünnət edeyim. Gəl görüm bura. Uşaqlar sünnət elədiyim bunda. Səs saldıq. Hoppalapso. Vay nənə indi o boyda yol qayıdacaq, gələcək bura. Elə biləcək ki, burdayıq da. Biz də burada bütün əsas evdə bütün işlərimizi görəcəyik indi. Baxın uşaqlar, taktika. Sadəcə taktika. IQ, beyin. Bəs burdan keçəyə altın qoyaraq. Əşi, qalxırıq ən istə onsuz da da. Nə edirəm da? Deyin görüm. Bizə ay da səs sala geri gözüm. Nənə gördü yenə məni. Nənə bu nə xot deyə səndə. Bu qalsın hələlik burda uşaqlar. Bir daha burada səs salacağam nənəyə. Nənə qayt. Nənə yuxarı gəlir. Nənə əl çəkdə məndən ay arvad. Mənə nə etsən get babanın işi gör. Doğrudan baba yoxdur axı burada. Onun üçün yazıq qalıb tənhalıq çəkir. Can arvad can. Gəlmə də üstümə gəlmə. Sən can sən başıma dönərəm. Gəlmə də bəsdir da. İnşallah biz birazdan Spider K-yə getməliyik. Spider-ə getməliyik. Gəl orada nəsə gördüm. Pompalı şey.
Mermisi deyirəm, bu nə deyib? Aaa, arkamda gəldi, mənə fake attı. Çox qəşəng fake attı, xoşuma gəldi. Çox qəşəng fake attı, nənə, həqiqətən sənə xoşum gəldi, aynən, deyən görüm. Bir saniye, bu örümçəyin açarı haradadır? Bu açarı haradadır? Nənə, altın qoydum, o səs çıxmamalıydı oradan. Nənə, açarı! Ay, nənə, valla açarı tapa bilmirəm. Ay, şala, ah, gördüm, götürdüm. Çıxma qabağıma, atacam özüm intihar edicam aşağıdan. Dən görüm. Uşaq götürdü. Nənə, qulu qulu, gəcəyorum bazarsa tut məni. Gid işə! Qorxdum, Allah elə bilim tutacaq məni. Ürəyim düşmüşdü. Nə oldu, sən gəlmə? Oha, qaşınır uşaqlar. O elə bildin bu ya, giyə bilmişsən deşiyə. O sən giyə bilməmişsin deşiyə. O gülü. Dombalaq diye, dombalaq. Elə bilir ki, gəlib orada mənə klizm eləyəcək. Bu deyil ya, bu deyil ya, gəldim klizm elədi. Nə baxsan hə, hörümçək, ged yol və. Oy Allah, getdi uşaqlar. Hörümçək idarə elədim. Dedim, getdi, özüm ölüm. Uşaqlar, görsünüz, fobiyamla üzləşdim. Real həyatda... Real həyatda hörümçəkdən qorxuram, burada hörümçəyin atası var. Ay, gedin, böyüyünüz gəlsin, deyən görüm. Harit də bu zarfası böyüyü gəlcə indi birazdan uşaqlar. Burada hörümçəklərin atası deyəm, deyən görüm. Həh, deyə buradır. Ay, yaşa, mını çevirdik, uşaqlar lift açdıq, özü liftin kodunu bilirsiniz də neçədir? 30, et açdıq. Deyəm, o bir adım var. Ay, Allah, qorxdum, ay, deyən görüm, elə gələrlər üstümə. Özüm ölüm, atıb ikiyə gəlir. Ay, yaxın durma, hörümçəklərin fobiyam var, yaxın durma, baş ol, küçük. Qorxuyam səndən. Aa, bu ayağı belə uzadıb tuta bilməz məni belə ayağı ilə. Belə qorxarsan, belə qorxarsan. Dava get nənənin yanına. Nəsə uşaqlar, bir dən baxaq. Qarpuz! Qış ayında qarpuz olur. Deyəm görüm. Ay, ay, deyə də oradan. Gəl, qarpuz kesəcək, nənəni çağırmışam, dəvət eləmişam, gəlir. Oy Allah, gəl üstümüzə uşaqlar, qaç! Qaç. Kirib də şeyə. Gələ bilməzsən, ya da gəl bu qarpızı tut, sən keçərsən. Allah, ver görmə qarpızı, mən dümbələ. Sən gələn dəfə narahat olma, sənə şey gətirəcəm, yemiş yiyərik. Neysə, uşaqlar, çörə pat, biləm uşaqlar, narahat olmayım. Mən niyə hörümçə öpürəm, ya hər dəqiqə? Nənə burada yoxdur. O nə səs idi? Özüm ölüm, bir dənə zırıltı səsi gəldi burdan. Maşın qabağında, deyəsə, akumulyator uşaqlar, xarab olub. Altın... Sən mən nə deyim, ay nənə? Güya, elə bilsən dəyəcəm buna. Ay Allah, dəydim, eləmə. Nənə, gəlmə, deyən görüm. Qaç. Uşaqlar, istəmsiz oldu. Qarpızı bir dənə burada kəsək. Tez bazar. Oho, nə çıxdı içindən? Playhouse. Əbə, playhouse-u nə indirəm mən? O, həddimi yolu hər şey bitirmişik. Nənə, playhouse-u açarını tanmışam. Gəl götür burdan, lazım deyil daha mənə. Uşaqlar, baba yalabın qəhvəyi rəngini tanmışdır, düzdür. Qalab bir dənə qırmızı rəngi. Onu tapacaq, ondan sonra bitirdik oyunu. Nənə. Nənə, ay nənə, mən burada itəm, it kimi yaşayıram. Aç qapını sənə, ağır mücadilə eləyəcəm sənə. Ay, üzürü sən nənə. Qapını atma, cumacam sənə. Nənə, bu nə baxışdı belə? Nənə, mənə göz qaş atma ya, bax, babayı deyərəm özüm ölüm. Babanın nömrəsi var, zıvız batı, bax, canlı görüntüdə yığarım babanı göstərəm ki, bax, tötün göstərir mənə. Utanmır elə bir də. Deyir tötümə bax. Sən nəsən, hə? Bombalaq. Özü nə istəyirsən? Abi sapıq çıxdı belə. Deyən yığa babaya. Deyən görüm, hamı mənə telefonu. Ay, dəzərət qada deyək uşaqlar. Kaş yığardıq babaya. Babayı yığacam uşaqlar. Deyən yayım qutarsın, babayı yığacam ki, gəlsin nə aparsın burdan. Apar, bastırsın. Getdi. Deyir, sənə oyun oynamaq istəyəm. Küçük, oyun oynamaq istəyəm. Sənə soxmadırəm bura. Aa, get onu hazırla gələm. Ya da get kartları yığ gələm. Şeydə oynayarıq, 50-50-yə vurarıq, oynayarıq belə. Pulu yoxdur, pensiyamı da vermirlər. Daha neyini şeydə oynayarıq arağdan. Keçirdik belə. Ay, aşağı nəyimiz qaldı? Bir də üst qaldı, maşının açarı qaldı. Məncə hər şey qaydasındadır. Bax, bizim qəhvəyə rəngdə olan pluqumuz budur. Mə aparıb qoyacaq, ondan sonra inşallah bir dənə ehtiyacımız olacaq. Qırmızıya, qırmızını gətirəcək. Mən onu aşırtdım ki, nənə bura gəlsin. Mən aşağı düşüm, bir dənə tez aşağıda işimi görüm. Gənə nəyə papağa atsaq, deyə atdıq uşaqlar, papağa qoyduq bura. Nənə, gəlib içini dolduraşa şəkər buranla. Gələcəm birazdan, anovruz barəm deyil ki. Nənə, ya da papağımı götürürəm burada. Oy, nənə götürüb yoxsa? Nənə, papağımı qaytar, ifritə! Nənə, yəni... Oy, gözümün qabağında olur hər hadisə. Biz liftə çıxmalıydı. Biz içini açırıq,
İçindən bu nədir ala? Aa şey çörpü. Çörpü içində deyil bu. Oy Allah! Öyrəməsəyim, qələt eləmişəm. Ən çəkin məndən. Qoqam sən öldürəm. Qələt eləmişəm. Eləmə nə ola? Gəlib nənəyə deyəcəm ki, sənə yaxşı doyuzdursun. Sənə hər gün qidalandırsın. Ay sağ ol. Bax görsün uşaqlar, belə danışanda xoşuna gəldi. Ay oha gəldirsin bir də. Öyrəməsəyim, çəkin məndən. Sən boşuna dönərəm. Eləmə belə nə olar? Görəsən sən nənəyə deyəcəm ki, çox şərəfsiz ölmüsən sən. Sən də yedizdirməyici eşşək. Gəlib nənəyə pompalayım, sonra gəlib sənə pompalayacağam. Çəkic verdi. Onlar onlar çəkic də onlar. Bəlkə divarın arxasını qırdıq, arxasından bəlkə bizə şey verdi. Maş açar verdi. Qoy bir dənə burada səs salaq nənə gəlsin. Nənə, burdayam. Bacarsan gəl tut məni, dombalaq. Gözü görüm birinci ansı düşəcək. Birinci düşən eşşəkdir. So, bu taxta eşşəkdir. Gözümü ver. Keçir. Belə. Nənə gəlir. Nənə gəlir, gəlir. Nənə qalatellamışam. Nənə eləmə. Nənə bu qapını açma. Nə olar nənə? Ay nənə, əl çək məndən nə olur? Ay Allah gəlir yağma nənə. Ay Allah gəlir yağma. Deyir görüm əl çək nənə məndən. Ay da nə olar eləmə nə olar. Sən bütün kasinkalarını yaram. Deyir görüm. Abi aşağı düşür. Səsi gəlir. Özüm ölüm. Səsi... Nənə! Sən gözünü yaxşı görürmüş. Mən də elə bildim bilə bilə eləyirsən həmişə. Deyir görürsünüz sən gözə gözə. Bir dəqiqə mən soxacam özüm bura. Nənə! So mən türbədəyəm. So zindandayam. Simba ilə birlikdəyəm bundan sonra. So. Nənə, ay nənə. Türmədə hələ çıxmamışam. Deyirəm Simba ilə. Simba deyil, Simba oturub burada. Əl çəkdi, ay nənə məndən. Gəlmə də burada. Mən qaldım axı burada. A Simba üçün getdi, mən qalmışam hələ. Ay nənə. A sən can özü... mən çıxıram burada nə? Aç qapını ye, beyin söndü, işıq söndü. Ver açarımı çıxıram. Ver açarımı çıxıram burdan. Açma qapını, söhüş qoymuşam. Kaç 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 kaç. Nene. Maşla sarı. Diya diya. Nene nene ne ola görme. Nene ne ola görme. Nene ne ola görme. Nene ne ola görme. Nene. Nene kaç tuttu o yırık burada. Gelme de day. Dediğim uşaqlar. Gel mi atsak. Bu ne de Master Key. Master Key ne edirəm hələ ki. Qoy qalsın. Bir dakika uşaqlar. Qalsın burada nene. Sən önce boksa dəvət edirəm. Gel səndən VS ataq. Uşaqlar, ya aranıram özüm. Bu nənə məndən əl çəkmir görürəm. Nənə, sən başıma buradan tüpürəcəm, gözlə. Bal qapını. Ay da uşaqlar, başına da tüpürdüm. Özüm ömrümdə gəlib o çubuğu mənə yerindəcək. Deyək görürüm uşaqlar, qaç, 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 qaç. Ay Ərfat, gəl görürüm bura. Deyək gəlir, özüm ölüm gəlir. Deyək, atacam özüm aşağı buradan. Atacam promo tuvaletin ünitasının içindən. Hoppala. Bunu keçirt. Weapon K. Ay, bunu indi verənlər. Tanələri ki, dombala aşırtmışam burada. Nənə, nənə, sən başa dönərəm, nə olar, mən salmadım itin yerinə. Ay Allah, gəlmə üstümə! Uzaq dur məndən! Gözə, iğrənə sənə, 10 gündür çinmirsən, iyi verirsən. Nənə, so, məndən artıq qaçışın yoxdur. Ya ölüm sənə, ya da ölüm. Aha, o nə səsidir, ola gəldi, deyən görüm. Uşaq, nənə buradan çıxacaq, biləm. A few moments later. Arvat, gəl, nədə, yoruldum sən gözüm. Gözə, bu 5 il kan salacağım aşağı. Gəlmədi. Uşaq, biləm, ataq yerə. Nənə, indi gəl. De, gördün? Nənə, sən ağzıma bir dənə uydu, promo ağzından ne? Nənə, havada qalmışdı özümün. Ağzını havasına saxladı nənə. Ha, elədi havanı, şey elədi, tutdu göydə şeyi. Hal nənə. Uşaqlar, bir dənə nənəyə, nənə bir dənə itəliyə bir dənə qırağa çəkildi uşaqlar, yolun ortasında qalmasın. Maşın zat keçir burada, maşın yoludur. Əzməsin nənəni, əzməsin nənəni. Hoppala! So, maşıttıq. Ver bunu gör, at ver kanı veriyorum. Ver lan! Ay götürəmirəm yubarlanır. Deyən görüm. Bax bax nə olar oyun yaxşı bir şey verir. Nə olar ay oyun. Oyun başıma deysin. Lazım deyil. Mən gedirəm aşağı hörümçəyin yanına vapşayım. Hörümçəyə ilə gedirəm dost olmağa. Greyni sən istəməm bundan sonra. Sən aldanıram bundan sonra. Nə burdayam burdayam hara getdin. Gəl gəl. Gəl sənə quzu kəsərəm gəl. Gəl bura. Gəl uşaqlar baba. Sənə nə fake atma baba. Hoppala. Nənə yana tuta bilmədi. Nənə bir dənə yanır bu dəqiqə. Oha! Ay qapanı qoydu elə bunun ağzına. İstədi ki oradan dırnaqışıb çıxa bilməyim də. O sən bilirsən necə arvadsanız. Sən yolaram. Sən bir dənə yolmaq yolaram. O saçında iki dənə üçdən tük qalıb. Onlar da qalmaz heç. Mən belə bura açacağım. Görürəm içində nə çıxır. Sən can yaxşı bir şey çıx ay oyun. Padlock key. Qəşəng, qəşəng. Oyunu bitirdi lan. Hörümçə, yaxşıdır da bir dənə qorxusun, iki dənə qorxusun da qorxduq da niyə qorxacaq da bundan artıq. Qorxuzmayın yeri. Nə bax gəlir üstümüz uşaqlar, gəlir, gəlir, gəlir. Gəlir, gəlir. Evet.
Birazdan gələcəm örümçəyi bura. Gəlib götürəcəm bətidə. Acımışdım olsa. Nənə ilə kebabı çəkəcəyik birazdan. Uşaqlar pallokiyi açdıq. Hoppala! Nənə, darvazanın qapısı açıldı. Daha nə nəyə gözləyirsən? Birazdan qaçacağam yəcə. Bir də arxamdan gəlməsə bax özüm ölümdürəm. Arxamdan gəlir məni yox eləyər də nənə də. Öləm! Necə gün idi? Nə ola ikinci günə keçək, nə ola üçüncü günə keçək. Yaxşı, üçüncü gün, maksimum üçüncü gün. Dört! Anne, ara dördə gəldim, mən bu qədər ölmüşəm yani. Nənə, mı ver? Mı da ver? Nənə, gəl görüm bura. Nənə, sən ağzını sən bir dənə şillə qoyaram. Nənə, ağzını sən bir dənə şillə qoydum, nənə 30 saniyəlinə bayıldı. Gəl. Zeyr axşamın, oy, ol. Ver. Nənə, üstündəki ver. Ay, ver də. Taraqdan yeri qoyaq uşaqlar. Biz deyəsə oyunu bitiririk yavaşdan. Qulu qulu. Mən əsas qapıdan qaçmayacağam, maşından qaçacağam. Avtoşluq eləyəcəm uşaqlar. Pulsuz maşınımız da olsun. Həm maşından qabaqdı şey, həm də burdan qaça bilək. Oh. Neysə, mənim soxum bura. Şunurlan bağlamaq üçün hələ brenç lazım deyə bizə. İndi yadıma düşdü uşaqlar, biz brenç necəyik biz? Qoysan mənə versən. Dümbəsən. Ədəb. Aferin yaxşı şərəfsiz. Şavar yumurtası ver də. Çak, çuk, çuk. Seçil. Kuş yemi! Allah, ben de bu lazım idi. Kuşum, sen burada kal. Ben de bu knopkanı versene, ara hazırım. Ya! Ne? Ne? Şey? Kaçsın, inirəm mən. Dada, sənə sürpriz hazırlamışam yuxarıda. Kulu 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 kulu. Diyancırımı ver. Qalsın bu da burada. Nənə, mən cırdım aran. Özünə muayət ol. Aparam əti heyvanı dizdirməyə. Qreyni ASMR-ə. Diyancırım, ay, ayağımın al. Nənə, çox qəşə yerə qoymuşsan, həqiqətən. Neçə vaxtda sən qınıyırdım ki, pis yerlər qoysam. Bir dəfə yaxşı yerə qoydum. Qoy, altın qoymayaq. Bir dənə sağ salamat hörümçək. Bu nə hörümçəkdir? O burası nə idi bəs? Vrinç! Oyunu bitir ya. Nə ola 5-ci gündə uşaqlar uduzsaq altın qoyduq. Pulla. Qəşəng. Vaxtı uşaqlar. Vrençi götürüb qaçırıq. Tam vaxtı. Qaç. Vrençi aratdım. Mı ver? Ver! Tüfəngi götürürük. Gözləyir burada nənə gəlsin. Nənə! Sənə iynə vuracağam. Gəl. Dərmanın vaxtıdır. Gəl görüm bura. Bu qalsın burada uşaqlar. Mən bir də tez aranı cırırım. Mən gedim yani əşyanı götürüm. Ondan sonra aranı cırırım. Vrençi ver az. Vrençi ara qoydun ha, gizlətməmisən deyəniyorum. Vrençimiz anı. Vrençi buradadır uşaqlar deyən oyunu bitirir həqiqətən deyəsən. Bir saniye baxacam. Vrençi eləsək deyəsən oyun bitir. Özə uşaqlar maşınlar yığarıq nə tapdıq. Qaçarıq elə. Gözə. Hə, Vrençi götür qoy bura. Lazım deyil mən Vrençi. Vrençi aparaq uşaq. Pulsuz Vrençimiz oldu. 1 manat qabağa düşdük. Maşın açar özümüzə qalsın. Bu nədir? Palloki. Nə bilim apar 1 manat bunu da çatarıq. Gözlə. Bu at bunları. So, yüklədim bagajı. Getdim mən nənə özündən müğayyət ol. Mən cırıram aranı. Gözlə. Gedəcək dəqiq. Oy! Nənə! Aç nə qap. Oy Allah, qırıldı, töküldü hər şey. Yan görüm. Nə dava ya? Oy, bu nə oldu? Kaputumuz çıxdı uçdu. Haydi va! Düzünə Ronaldo! Qəşə! Nənə, sağ ol, özünə müğayyət ol.